Day children, let's begin our lesson, unit 11, lesson 3. I like traveling. Ben seyahati severim. Do you travel very often? Siz tez-tez seyahat edirsiniz. Uşaqlar bu cür yazabilirik. Yes, bəli, I travel very often. Ben tez-tez seyahat edirəm. What do you like to travel by? Nə ilə səyahət etməyi xoşlayırsınız? Məsələn, mən maşınla səyahət etməyi xoşlayıram. I like to travel by car. Who do you usually travel with? Siz adətən kimlə səyahət edirsiniz? I travel with my family. Mən ailəmlə səyahət edirəm. Exercise number 2. My name is Mike. Mənim adım Mike'dir. I like to travel. Mən səyahət etməyi xoşlayıram. My family also likes to travel. Mənim ailəm də səyahət etməyi xoşlayır. The member of our family usually have long walks and hikes in the country. Ailəmizin üzvləri adətən ölkədə uzun gəzintilər və ekskursiyalar edirlər. They like hiking. Onlar piyada ekskursiyaları xoşlayırlar. We spend our summer holidays on hikes. Biz öz demək yay tətilimizi ekskursiyalarda keçiririk. It is useful for all members of our family. Bu bizim bütün ailə üzvlərimizin ailə üzvlərimiz üçün yararlıdır. We take our backpacks and begin our travel. Biz öz demək bel çantamızı götürüb səyahətə başlayırıq. We don't think about tickets. Biz biletlər haqqında fikirləşmirik. We don't hurry up and we walk a lot. Demək biz tələsmirik və biz çox gəzirik. During hikes we see interesting places. Ekskursiyalar zamanı biz maraqlı yerlər görürük. Sometimes we meet interesting people. Hərdən biz maraqlı insanlarla görüşürük. But I like to travel in our own car. Ancaq mən şəxsi maşın maşınla səyahət etməyi xoşlayıram. It is interesting too. Bu da çox maraqlıdır. You can see many things out of the window. Demək, siz pəncərədən bir çox şeylər görə bilərsiniz. We put all things in car. Biz hər şeyimizi maşına qoyuruq. We don't carry them. Biz onları daşımırıq. Gəlin baxa uşaqlar. What do you need? Sizin nəyə ehtiyacınız var? What don't you need? Nəyə ehtiyacınız yoxdur? Hiking, səyahət zamanı. Uşaqlar, demə, səyahət zamanı nəyə ehtiyacımız var? Yazırıq, what do you need? Nəyə ehtiyacımız yoxdur? What don't you need? Yazırıq. Demək, nəyə ehtiyacımız var? Backpack, mənim fikrimcə, demək, bel çantasına. Çünki onun, demək, içərisində lazım olan şeylərimizi qoyuruq. Nəyə ehtiyacımız yoxdur? Tickets, çünki biz, demək, ekskursiyalar etməliyik. Ona görə də biz bilet almırıq. Öz maşınımızla səyahət edirik. Təzə sözlərə baxırıq uşaqlar. Mətnin içərisində təzə sözlər var. Onları mən deyirəm. Siz öz lüğətinizə yazırsınız. To begin, başlamaq. Members, üzvlər. Hike, piyada ekskursiyaları. Hikes, səyyah. Backpack, bel çantası. Ticket, bilet. Useful, yararlı. Hurry up, tələsmək. During, müddətində, ərzində. Sometimes, hərdən. Own, şəxsi. Out of the window, pəncərədən. Put, qoymaq. Carry, daşımaq. Expensive, bahalı. Bir də var idi. Ucuz, cheap. Cheap isə ucuz deməkdir uşaqlar. Bu demək ki, yeni sözləri siz öz dəftərinizə yazırsınız. Keçirik exercise number 3. Work in pairs and make up sentences using A and B. Demək, A və B variantlarını birləşdirirsiniz uşaqlar. Bu tapşırığı da siz öz dəftərlərinizə qeyd edirsiniz, yazırsınız. Exercise number 4.
Read the dialogue and discuss it. Diyalog okuyoruz ve müzakere ederek. I like traveling by train. Ben qatarla səyahət etməyi xoşlayıram. It is more comfortable. You can sleep, read books and eat there. Demək, bu daha rahatdır. Sən orada yata bilərsən, kitab oxuya bilərsən və yemək yiyə bilərsən. You can enjoy beautiful cities and towns out the window. Sən pəncərədən gözəl demək şəhərə və qəsəbələrdən ləzzət ala bilərsən. Do you like to travel by train? Sən də qatarla səyahət etməyi xoşlayırsan? No, I don't. Xeyr. I like traveling by car. Mən maşınla səyahət etməyi xoşlayıram. It is not an expensive kind of transport. Bu nəqliyyatın çox da baha bir növü deyil. You can stop where you want, have a rest, walk around. Sən istədiyin yerdə dayana bilərsən, dincələ bilərsən və ətrafı dolana bilərsən. You can go to foreign countries by car too. Sən xarici ölkəyə də maşınla gedə bilərsən. And what about you? Bəs sən necə? I like to travel by bus. Mən avtobusla səyahət etməyi xoşlayıram. It's very cheap. Bu çox ucuzdur. My father also likes to travel by bus. Mənim atam da avtobusla səyahət etməyi xoşlayır. Exercise number 5. Group work, cütlərlə iş, describe the picture. Şəkli təsvir edin. Uşaqlar, şəklə baxırsınız, təsvir edirsiniz, nəyi görürsünüz və dəftərinizə yazırsınız. Exercise number 6. Use the following words in the sentences and write them in your notebooks. Demək, aşağıdakı sözlərdən cümlələrdə istifadə edirsiniz və onları öz dəftərlərinizə yazırsınız. Yəni, uşaqlar, gördüyünüz burada indi mən sizə başa saldığımız yeni sözlərdən cümlələr qurub öz dəftərinizə yazırsınız. Goodbye children. See you soon.